liftdən istifadə edərkən çox narahatam, amma nəzərə alaq ki, bu liftdən hər gün yüzlərlə sakin istifadə edir. Paytaxtda yerləşən bəzi binalarda liftlərin vəziyyəti yaxşı olsa da, bir çoxu üçün təəssüf ki, eyni sözü demək mümkün deyil. Belə ki, çox mərtəbəli yaşayış binalarındakı təhlükə mənbəyinə çevrilən liftlər ya qəzalı vəziyyətdədir, ya da ümumiyyətlə işləmir. Şəraiti gözümüzlə görmək üçün bir neçə ünvana yollanırıq. İki lift ikisi də işləmir, bax özünüz də görürsünüz. Lift işləyəndə də elə, qorxa-qorxa ki, ay Allah, birdən bir şey olar, bircə liftdir. O da qəzalıdır. Bina sahibi necə? Müraciət etmişsiniz mi ona? Dəfələrlə, dəfələrlə daha müraciət deyiliblər. Nə gələn yoxdur, nə xəbər yoxdur, nə heç nə. Bax, belə qalmışıq çarəsiz. Arada yalandan təmir eləyirlər, saxlayırlar təmirə. İki lift var da burada, böyük, kiçik. Kiçik ümumiyyətlə söktülər, götürdülər, səbəbsiz, bilmirik nəyə görə. Bu böyük liftləndə ki, kim təmir eləyir burada? Tondan kərpic daşıyırlar, sement daşıyırlar, material gedir. Yəni, komendant gözləyir burada. Bədbəxt hadisələrdən biri Nərmanov rayonu Ağa Nemətullah küçəsi 70 ünvanında yerləşən bu binada baş verib. Belə ki, bir müddət əvvəl binanın 7-ci mərtəbəsində liftin trosunun qırılması nəticəsində bir neçə nəfər ağır və yüngül xəsarət alıb. Qonaq gedirdim mən 17 mərtəbəli binada. Liftə mindik, lift açıldı, tonnalıq lift idi də yəni. Qalxdıq, 4-cü mərtəbədə lift açıldı. Lift açıldı, bir qız da, bir xanım da mindi, oranın sakinidir. Xanım mindi, şəxsən mən özüm dedim ki, yəni, şey eləməyin, siz minməyin xanım. Xanım dedi ki, heç nə olmur, bu da tonnalıq liftdir. Qapı örtüldü, knopkanı bastı, lift sındı. Birinci mərtəbədə lift saxladı. Saxladı, belə həmən mən, yəni, yıxılan kimi ayağım sındı. Yollandığımız digər Yeni Yasamal, Nərimanov və Xətai rayonlarında yerləşən çox mərtəbəli yaşayış binasında da müşahidə etdiyimiz vəziyyət eynidir. Bu binalarda yaşayan sakinlər də bildirir ki, mütəmadi olaraq liftlə bağlı problem yaşayırlar. Bu bina tikilərindən, mən burada yaşayan bu liftdə bina tikilərindən burada durur. Həmişə liftdən istifadə edirəm, özüm də yaşlı adamam, 81 yaşım var. Liftlər tez-tez xarab olur, liftdə qalan da olub, işləməyən elə olur ki, işləməyənlər həftələrlə işləmir. Qorxuram, birdən dayandı, zəng eləməyə yer də yoxdur. Lift idarəsinin nömrəsi var idi, indi ora zəng eləm deyilə bu nömrə yoxdur. Liftlərin nasaz hərəkəti tək böyüklərin deyil, uşaqların da narahatlığına səbəb olur. 3-cü mərtəbədə qalıram, 3-cü mərtəbəyə elə bir başanda, o elə bir diyananda reski diyanır. Elə diyanır ki, bir oppanmaq kimi olur da. Sakinlər liftin narahat şəkildə hərəkət etdiyini bildirirlər. Yoxlamaq üçün hazırda biz də liftdən istifadə edəcəyik. Gəlin görək, vəziyyət nə yerdədir. Açığı hazırda liftdən istifadə edərkən çox narahatam, amma nəzərə alaq ki, bu liftdən hər gün yüzlərlə sakin istifadə edir. 5-ci mərtəbədən 1-ci mərtəbəyə düşərkən yaşadığımız gərginlik, liftin nasaz şəkildə hərəkəti və qəfil dayanması olduqca ürküdücü vəziyyət yaradır. Təhlükəsizlik üzrə ekspert Elmar Nurəliyev deyir ki, liftlər təhlükə potensiallı obyektlər siyasındadır. Ona görə də liftlərin təhlükəsiz istismarına mütləq şəkildə nəzarət edilməlidir. Lift harada quraşdırılıbsa, istər çox mənzilli yaşayış binası olsun, istər ticarət mərkəzi, digər inzibati binalar və s. digər qəbirdə olan obyektlər olsun, lift harada quraşdırılıbsa, onun təhlükəsiz istismarına mütləq nəzarət edən şəxslər olmalıdır və həmən nəzarət edən şəxslər tərəfindən liftlərin təhlükəsiz istismarı həyata keçirməlidir. Əgər nasazlıq varsa, liftin istismarı dayandırmalıdır. O nasazlıq aradan qaldırdıqdan sonra, ondan sonra istismarı həyata keçirməlidir. Fövqəladə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin əməkdaşı Tural Qocayevin sözlərinə görə ixtisaslaşmamış müəssisələr və ya qeyri-peşəkar şəxslər tərəfindən təmir edilməsi, nəzarət orqanının yoxlamaları zamanı aşkar edilmiş nasazlıqların aradan qaldırılması ilə bağlı göstərişlərin vaxtında yerinə yetirilməməsi və liftin yük qaldırma qabiliyyətindən artıq sərnişinin liftə minməsi də onun sıradan çıxmasına səbəb olur. İstismarda olan liftlərdə yoxlamalar Ədliyyə Nazirliyinin vaid məlumat reyestrindən çıxarış əsasında ildə bir dəfə plan üzrə, əlavə olaraq şikayət və mediada gedən məlumatlara əsasən plandan kənar aparılır.
Vəkillər kollegiyasının üzvü Rəşad Əliyev deyir ki, liftdən istifadə zamanı qəza baş verdikdə hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Müvafiq ekspertizalar təyin edilir. Vaxta görə cinayətçi adətən ilkin olaraq Cinayət Məcəlləsinin 314-cü, yəni səhlənkarlıq maddəsi ilə başlanılır və araşdırma nəticəsində başqa əməllər, məsələn, tikinti işlərinin aparılmasının təhlükəsizlik qaydalarını pozma və s. hüquqa zidd hallar aşkarlanarsa, bu halda sonradan təqsirləndirilən şəxs kimi cəlb edilmiş şəxslərə əlavə ittihamlar da verilə bilər. Hadisə nəticəsində xəsarət alan və ya digər formada zərər görmüş şəxslər isə İş üzrə zərərçəkmiş qismində tanınırlar. Zərərçəkmiş şəxslər onlara dəymiş ziyanla bağlı təqsirlənən şəxslərə qarşı həm ibtidai istintaq dövründə, həm də məhkəmə zamanı mülki iddia qaldıraraq dəymiş ziyanın ödənilməsini tələb etmək hüququna malikdirlər. Məsələ ilə bağlı Lift Təmir İstehsalat Birliyindən bildirildi ki, onların balansında olan istismar vaxtı keçmiş, 25 ildən artıq işləyən liftlər qrafika uyğun olaraq dəyişdirilir. Ancaq birlikdən həm də qeyd olundu ki, onlar yalnız dövlət mənzil fonduna aid olan binalara xidmət göstərir. MTK-lar və ya Sovet dönəmində tikilmiş kooperativ evlər birliyin xidmət dairəsinə daxil deyil. Nə deyək, görünən odur ki, insanların liftlə bağlı təhlükəsizliyi ipdən asılı vəziyyətdədir. Gülçin Cəmil, Vüqar Xanlarov, Report.